Bu gün 28 May metrolusunun yaxınlığı, Fəsuli küçəsinin Azadlıq prospektindən Rəşid Beybədow küçəsinə qədər olan hissədəki daş yollar söküldü. Hansı ki, bir vaxtlar bu daşlar şəhərin həmin hissəsinə daha gözəl görünüş vermək üçün düzülmüşdü. Bir vaxtlar dediyimiz 2010-cu ildən söhbət gedir. Ardını ayda danışacaq. On üçlüyə həm görünüş olaraq, həm də nəqliyyatın sürət həddinin aşağı olması üçün bax yerə belə qranit daşlar düzülmüşdü. Amma 13 ildən sonra nəqliyyatın yükünə tab gətirə bilməyən, bax bu qranit daşlar deformasiya uğradı və yerdə çökəkliklər yaratdı. Elə bununla bağlı hazırda bu daşlar burdan yığışdırılır və əvəzinə asfalt örtüyü döşənir. Daşlı yol təkcə yol demək deyil. Bu həm də şəhər üçün fərqli dizayndır. Memar da deyir ki, avtomobil yollarının daşlarla döşənməsi bir çox şəhərlərin təcrübəsində var. Amma o yerlərdə gürlənişin keyfiyyəti başqa olur. Granit plitənin hündürlüyü cəmi 2-3 smdir. Nəyə görə 2-3 sm? Axı bunu görən insan bilir ki, bu bunun üzərindən avtomobil keçəndən sonra bu dağılacaq, bu çatlayacaq. Nəyə görə 5 smlik qoymırıq? Nəyə görə 10 smlik hündürlüyündə granit qoymuruq? Bəli, baho olacaq, amma baho olacaq və biz biləcəyik ki, 50 azində bu yollara heç nə olmayacaq. Daşlı yol Bakı kimi yüksək temperaturlu şəhərlər üçün həm də isliyə davamlılığına görə as altından daha yaxşı seçim hesab edilir. Ondan başqa təbii daş belədir ki, təbii daş lazım olsa məsələn, altında yolun altında hansısa bir kommunikasiya, kanalizasiya xətti xərab olub və məsələn elektrik işıq ə, sistemi gedir orada. Təbii daşı qaldırıb tə, yolu təmir eləyib, yenidən yerinə də qoymaq olar. Daim onu bir dəfə necə qoyublarsa və eyni şəkildə də o yüz illərlə də orada qala bilər amma bu yolda heç 13 il davam gətirmədi. Avtomobil yolları dövlət agentliyi deyir ki, bu daşlar o zamankı Nəqliyyat Nazirliyi tərəfindən salınıb. Deformasiyaya uğramasının səbəbi isə budur ki, qranit daşlar beton yox, qum üzərində düzülüb ki orda bu intensiv hərəkət nəcisində illər keçdikcə deformasiya uğradı və bu deformasiya uğraması nəticəsində də həm orada nəqliyyat vasitəsinin hərəkətində, həm də vətəndaşlarımızın piyada olaraq həmin avtomobil yolunun kənarında hərəkətində müəyyən çətinliklər yaranmışdı və bu çətinliklər nəzərə alınaraq, problemlər nəzərə alınaraq həmin hissəni sökülərək digər həmin prospektinin və küçənin digər hissəsi kimi asfaltobeton örtüklü olması ilə bağlı qərar qəbul edilmişdir. Yolun asfaltlanması işləri təxminən 2 gün davam edəcək. Daşlı yolda sürət həddi aşağı olduğu üçün nəzərə alınmayan piyada keçidlərində asfalt yolda daha çox ehtiyac var. Bakı Nəqliyyat Agentliyindən bildirildi ki, ərazidə işıqforla nizamlanan piyada keçidinin təşkil olunması barədə təklif hazırlanıb. Dövlət Yol Polisindən rəy gözlənir. Ayida Zərgərlilə, Həsən ElTürk, Nərman Hüseynzadə AYER bəxəbər.